Avropa İnsan Hakları Məhkəməsi Ermənistanın Azərbaycanlı zabit Ramil Səfərova qarşı iddiasını rədd edib. İki ərizəçinin Budapeştdə öldürülən erməni zabiti Qurgin Markaryanın babası Samvel Minasyanın və Hayk Mukuçyanın Azərbaycan və Macaristana qarşı iddiası təmin edilməyib. Məhkəmə Qurgin Markaryanın qətlini Ramilin şəxsi hərəkəti kimi qiymətləndirərək hadisənin Azərbaycan dövləti ilə əlaqəli olması barədə iddiaları rədd edib. Digər məhkəmə qərarında Ramil Səfərovun Azərbaycana ekstradisiyasında heç bir prosessual pozuntu aşkar edilmədiyi və Macaristana qarşı iddiaların da rədd edildiyi göstərilib.